İnşallah gözləyirik. Yəqin ki, akşamız yaxın günlərdə. Yaxın günlərdə inşallah yəqin başlayacaq. Yaxın günlərdə yəqin başlayacaq. Taşına manevçilik törədirsiniz. Hərəkət edeyim. Hərəkət edeyim. Gəlis gelsin manevçilik törədirsiniz. Biz bu gün aksiya planlaşdırmışdıq. Yəni Qarabağ qaziləri Tofiq Yaqubluya, Asif Yusifliyə, Babək Həsənova, Salih Rüstəmliyə və Qarabağ yürüşündə iştirak edən vətənpərvər oğullarımıza azadlıq tələbi ilə aksiya təşkil etmişdik. Maalesef ki, gördüyünüz kimi polislər bizdən çox oldular, yoldaşları. Güc göstərməyin. Siz də Azərbaycan oğlu olaraq sizdən xahiş edirəm. Mənə Qarabağımı alın, qaytarın. Bu hakimiyyətə qulluq eləməyin. Xalqa qulluq eləyin. Millətə qulluq eləyin. Mənim anam Qarabağ deyə-deyə susuz bu dünyadan köçübdür. Mənim əzizlərim Qarabağ həsrəti ilə bu dünyadan köçübdür. Mən Qarabağa azadlıq tələb edirəm. Mən Qarabağ deyib siyasi məhbus olan Azərbaycanın vətənpərvərlərinə azadlıq tələb edirəm. Hərəkət edin. Vətəndaşları rahatçılığını pozur. Biz çəkilmişik. Sizin hakimiyyət polisdən qorxuda bilməz. Biz Qarabağda vuruşmuşuq. Tofiq Yaqublu Qarabağda vuruşanda halal ki hakimiyyətin başında oturanlar Moskvada qumar oynayırdı. Bunu hamı bilir. Ona görə də burada müraciət edir. Tofiq Yaqubluyu azad edir. Bizim qarşımızı polislə, güclə, dəyənəklə kəsə bilməzsiniz. Yap rejimi, Tofiq Yaqublunu, Salih Rüstəmliyini, Asif Yusifliyini, Babək Həsənovunu azad edin. Ya azad edəcəksiniz, ya da istifa verib bu hakimiyyətdən gedəcəksiniz. Azərbaycan dövləti Azərbaycan xalqına məxsusdur. İçin mədiyə xüsusuna qoşulardır. Tofiq Bəyə və bütün siyasi məhbusları azadlıq tələb edir. Funda yap rejiminə istifa tələb edir. Deyəcəklərim bu qədər. Keçin, zəhmət olmasın, keçin. Zəhmət olmasın, keçin. Metroya minmək istəyirəm. Metroya minmək istəyirəm. Metro bir İspanyol nədir? Keçin, can var, keçin, bura keçin. Baxın, metroya minmək, ozanda verir. Niyə mani olursunuz vətəndaşların giriş çıxışına? Vətəndaşların giriş çıxışına mani olursunuz. Yoldaş polislər, vətəndaşların giriş çıxışına mani olursunuz. Aksiya cəhd olsa da, yəni baş tutulur, amma buna baxmayaraq qadınlar müəyyən qədər sözlərini deyə bildi, planlaşdı. Markalarımızı əlimizdən almasınlar deyə markalarımızı çıxarıb, sumkalarımıza qoyuruq. Siz haradan gəlib azadlığa çıxmışsınız? Biz Qaraqarayevdən Koroğluya, Koroğludan da azadlığa. Yəni Azərbaycan hər tərəfi bizimdir və hər tərəfdə azadlıq istəyirik. Ona görə də bu günlərim azadlıq sözündən biz öz çöllərimizdə, öz şəhərimizdə, öz küçələrimizdəyik. Bizə azadlıq lazımdır, məhbuslarımızın azadlığı lazımdır. Millətin azadlığı lazımdır. Azərbaycanda azad kimi öz azadlığımızı görə bilmir. Yəni azadlığımızı bu gündən yalnız yaylıqlarımızda. Koroğludan azadlığa doğru gəlməlisin. Bu da bizim azadlığımız. Amma azadlığı yox, biz məhsusdur.
Azadlıq bugün həyatımızda yox. Azadlıq bu günlər ancaq ləçəklərimizdədir. Susaraq. Susaraq biz bu küçələri gəzirik azadlıq tələbinə. Bütün siyasi məhbuslara, Tofiq bəy başda olmaqla bütün siyasi məhbuslara, qazilərimizə azadlıq tələb edirik. Millətimizə. Bəli. Demek metroda polisler mənə yaxınlaşdı, vagonda da gedirdik, vagonda gedə-gedə. Polislər yaxınlaşdı ki, başındakı ləçəyə çıxar, yoxsa səndən başqa cür danışacaq. Mən də ləçəyə çıxartmadım, yəni bildirdim ki, bu ləçəy mənim başımı yayılır, xeyir olur mən çıxartmalıyam. Yəni hədələdilər, yəni bizi yol boyu izlədilər, hələ də buradadılar. Yəni bizim bu ləçəylərimizdəki azadlıq sözünə görə çox narahat. Neçə nəfər idi bu aksiyanın ilkin neçə nəfər idi? 30 nəfər var idi, bəli. Saxlanılan var mı? Xeyr, saxlanılan olmadı. Mən fikirləşirəm ki, çox gözəl də aksiya alındı. Ən azından əynimizdə köynəklər, başımızda azadlıq yazıları olan ləçəklər və bütün metroda olan əhalini milləti cəlb eləyə bildik. Əsas o idi, bizim məqsədimiz əsas o idi ki, ictimaiyyətin diqqətini siyasi məhbuslara cəlb eləmək. Mənə gəlir ki, biz buna nail olduq. Ümumi Azərbaycanımızın azadlığını istəyir. Biz əsirik. Vətəndaş olaraq öz ölkəmizdə əsirlikdəyik. Heç bir qanun işləmir, heç bir haq işləmir. Yalnız bax eləncə insanları hədə ilə, polislə, bütün yol boyu bizi izləyərək bax, bu formada biz gəzirik. Nə vaxta qədər biz polis əhatəsində, polis həsarətində biz gəzəcəyik. Bizim məqsədimiz odur ki, bu şəkildə hər tərəfli yollarımız kəsilir. Vətəndaşın adi, ən elementar azadlıqları belə yoxdur. Dövlətimiz əsir, müstəqil deyil. Dövlətimiz əsir, vətəndaşımız demək olar ki, əsarətdə. Bütün hər şeydən əvvəl Tofiq bəy Yaqublu başda olmaqla, günahsız həbs olunan bütün siyasi məhbuslarımıza dərhal qeyd şərtsiz azadlığını tələb edir. Dərhal azadlığını tələb edir. Bəraət alsınlar, bəraət. Onlar günahsızdırlar. Dərhal azadlıq alsınlar. Və bütün boyuna göstərmək istəyirik ki, vətəndaşa azadlıq yoxdur. Ölkə əsir, dövlət əsir, vətən əsir. İmkan vermirlər ki, onların əllərində ixtiyar olsa, hansısa bir təzyiqin altında, yəni neyiz nəticəsində biraz imkan yaradıblar. Onların əllərində imkan olsa, bunu da başımıza bağlamağa da qoymazlar. Azadlıq sözünü də qadağan, mən belə baxıram ki, birazdan Milli Məclisdə rəsmi şəkildə elan edəcəklər ki, azadlıq sözü qadağandır. Azərbaycan vətəndaşına azadlıq sözü qadağandır. Azadlığa qovuşmasaq da azadlıq metrosuna gəlib çatdıq. Bəli, ondan başqa onu da qeyd edirik ki, bu gəzintilərimiz davam eləyəcək. Yəni, siyasi məhbuslarımız azadlığa çıxmayana qədər bir gün də olsun sakit dayanmayacaq. Yəni, bütün hər yeri, Azərbaycanın hər yerini qarış-qarış gəzəcəyi və bütün ictimaiyyətin diqqətini siyasi məhbuslara çəkəcəyik. Bəli, Azərbaycan xalqa ayrılmalıdır ki, onu kölə kimi saxlayırlar, onun haqqını yeyirlər, gələcək nəsillərinin haqqını yeyirlər, balalarının, körpələrinin haqqını yeyirlər, Allahın uşaq bulunur əvə bir millət, o haqqı da tələb eləyənləri eləncə qanunsuz şərləyərək həbs eləyirlər.